İtalya'da Pompei şəhərinin bütün xalqı günümüzdən 1930 il əvvəl daş kəsilərək öldü. Vezuv vulkanı hamısının üzərini lavalarla örtmüşdü. Şəhər xəritədən silindi. Tarix 23 avqust 79-cu il. Pompeydə Roma İmperatorluğu hökm sürməkdə, İmperatorluğun başında isə Caligula var. Tarixin ən qəddar və ən pozğun hökmdarlarından biri. İmperator Caligula onsuz da öz bacısına aşiq olaraq ən böyük günahı işləyirdi. Xalqın isə ondan geri qalar yanı yox idi. Şəhərin ədəbsizliyə düşkünlüyü səbəbi ilə tarixdən silindiyinə inanc çox böyükdür. Hətta bəzilərinə görə Pompei də Sodom və Gomorra kimi Allah tərəfindən cəzalandırılan şəhərlərdən biridir. Bir ticarət şəhəri olan Pompeinin dörd bir tərəfi vulkanlarla əhatə olunmuşdu. Ayrıca homoseksualizm də normal qarşılanırdı. Əhalinin 60%-ı zadəcan xalqdan, 40%-ı quldan ibarət idi. Zadəcanlar müthiş bir zənginlik içində idi. Rəvayətə görə, əvvəl yemək yeyər, daha sonra yediklərini qaz tüklərindən istifadə edib qusardılar. Səbəbi isə daha çox yemək yeyə bilmək, yemək zövqündən sonuna qədər faydalanmaq idi. Fəlakət günü şəhərdə normal həyat davam edirdi. O gün hava həmişəkindən biraz daha boğucu idi. Üstəlik, çox yüngül də bir zəlzələ olmuş, amma əhəmiyyət verilməmişdi. Bir az sonra kül yağışı başladı. İnsanlar əvvəllər əhəmiyyətsiz hesab etdi. Aydındır ki, yaşlı Vezuvi daha əvvəl belə fəaliyyətlərdə özünü göstərmişdi. Amma bu səfərki keçmədi, bitmədi. Çaxnaşmaya qapılanların bəziləri limana doğru qaçmağa başladı. Bir qismi isə özünü evə bağladı. Limana doğru qaçanları pis bir sürpriz gözləyirdi. Dəniz qabarmışdı. Azğın dalğalar gəmiləri lavlara doğru atırdı. Onsuz da göydən də iri qum dənələri şəklində qızğın daşlar yağmağa başladı. Evlərinə sığınanlar isə sıx kükürt tüstüsündən boğulmamaq üçün özlərini çölə atmaqda, bu səfər də üzərlərinə yağan daşlarla həlak olmaqda idilər. İlk ölümlər yerə düşən qaz yüklü qara daşların partlaması ilə oldu. Səma qararmış idi, göz gözü görmürdü. Bütün şəhərin yox olması bir neçə saat davam etdi. Qorxunc fəlakətdən kimsə xilas ola bilmədi. 18 kilometrlik sahə içərisindəki Pompeyi lavaların altında qalmışdı. Pompeyinin 16 min əhalisinin böyük bir hissəsi daş olmuşdu. Vezuvi elə qüvvətli püskürmüşdü ki, kül buludları fəlakətə xəbər verərcəsinə Anadolu, Suriya, hətta Misirə qədər uçmuşdu. Bir tərəfdə şəhər qapısı qarşısında üst-üstə yığılmış cəsədlər, kənar yanda bir zəngin evində cənazə mərasiminə qatılan və yerlərindən qalxmağa belə fürsət tapa bilmədən ölən insanlar. Tarixi qeydlər şəhərin tam pozğunluq, kobudluq, axmaqlıq anındaykən yoxa çıxmadan vəziyyətini bildirir. İsa aleyhissalamdan hardası 70 il sonra Vezuvi vulkanının qəfil partlaması ilə heç kəs ilahi əzabdan qurtula və xilas ola bilmədi. Axmaq bədbəxtlər ictimai azğınlıq halında olarkən daşlanıb qalmışdılar. Bu hadisə bir anda baş verdi. Bütün əxlaqsızlar bu qəfil cəzaya tutuldu. Xaraba qalmış yerlər yoxa çıxmadan dövrümüzə çatır və böyük bir ibrət sərgiləyir. Təxminən 19 əsr əvvəl ortaya çıxan o bədbəxt insanların çirkin görüntüləri tarixin ən böyük mənzərələrindən biridir. Quranda oxşar qəfil fəlakətlər belə xatırlanır. Onların cəzası ancaq dəhşətli bir səs oldu. Dərhal məhv olub getdilər. Pompei xalqı da bu şəkildə yox oldu. Allahu Teala Məryəm surəsində belə buyurur. Biz onlardan əvvəl neçə-neçə nəsilləri məhv etdik. İndi heç onlardan birini görür, yaxud onlardan bir səs səmir, eşidirsənmi? Tarixin ibrət dolu səhvələri sanki bir millətlər məzarlığıdır. İmansızlıq, əxlaqsızlıq və zülüm millətlərin başlıca həlak və məhv olma səbəbləridir. Uzun əsrlər keçməsinə baxmayaraq, bugün Pompei əxlaqsız insanların nişanələrini nümayiş etdirir. Sanki heyvanlaşan insan sülyeti. İndiki dövrümüzdə də bəzi bədbəxt hadisələr baş verir. Bir yandan xəstəliklər, bir yandan təbiət hadisələri. İnsan nə ilə məşğul olacağını bilmir. İnsanlıq olaraq o qədər günahlara batmışıq ki, bəlkə də artıq Allahın qəzəbi qapıdadır. Bu mövzuya aid öz fikirlərinizi videonun altına yaza bilərsiniz.
Video xoşunuza gəldisə bəyənməyi və kanala abunə olub zınqrov işarəsini aktiv etməyi unutmayın.